Yenə gedirsən. Düşünürsən ha bu pişiğim nə yeyir, nə içir mən olmayanda. Heç zad olmaz. Tək sən doy. Mən aç susuz günlərlə sən yola gözləsəm də olar. Sən bilirsən mən yemək qabın zadın altına eşəliyirəm ki, bəlkə qırıntıdan zaddan nəsə tapıb yedim. Acından abo yeyirəm bəzən. Nə olar getmə. Tərk etmə məni. Getməliyəm. Xahiş eləyirəm. Buraxma. Az qoyma məni. Arru. Artıq dözəmirəm. Ha bu məsələni həll eləmək vaxtıdır. Ha buna görə avtomatik yemək qabı sifariş elədim. Nəsə maraqlı şey oxşayır. Aşkara. Heyecanlanıram. Çıxar. Əldən it ol da biraz. Dayan da bir dəqiqə. Dart. Saxlamışam. Dart. Tutmuşam qorxma. Bəh, bəh. Dimağa bir yemək qabını asırıq, Leonun yemağını tökdük. Ha bu qazanın içindən mən nətən yemək yeyəcəm? Kitabçasını oxuyayım. Aha, deyə abına bas. Ol. Ürəkli, doldur. Bəli, üstündəki knopkaya basıb həblə yemək vermək olur. Amma əsas məsələ bu deyil. Proqramında gündəlik neçə qram, neçə dəfə yemək təyin eləsəz, vaxtı çatanda aparat pişiğin yemağını özü verir. Ay can. Leo, yemək vaxtıdır. Leo. Bəli, aparat həblə səs ozu da yaza bilərsiniz, yemək vaxtı işə düşür. Bitdən işıq o sönsə, aparat 2 həftəyə kimi işıqsız işləyə bilər. Yəni içində akkumulatoru var. İçi də genişdir, 2-3 kilo kimi yemək tökdüm, bir ay bəsdir. Tatlı de aşkım. Sən də ye, ər çörəkdir. Yaxşı da axırına çıx demədim, qarın qulu. Hələlik, getdim. Hadi get də. Rozumi verən xudadır. Qula minnət eyləməm.